Qarabağla bağlı verdiyimiz xəbərlərə görə ermənilər kanalımızı şikayət edir. Sizlərdən videonu bəyənib kanalımıza abunə olmağı xahiş edirik. Azərbaycan segmentində Əşrəf Qaninin qaçışını mərhum Əbülfəz Elçibəyin Bakını tərk etməsi ilə müqayisə edənlər ortaya çıxıb. Əvvəla, Əbülfəz Elçibəy Bakını tərk edərkən özü ilə nə xalqın pulunu, nə də bir qram qızılını götürməmişdi. Əşrəf Qaninin özü isə 100 milyon dollarlarla pul götürdüyü haqda xəbərlər var. Odur ki, bu uğursuz müqayisədir. Konkret nöqtəsi xəbər verir ki, bunu Milli Məclisin deputatı Fazil Mustafa qeyd edib. O bildirib ki, Əbülfəz Elçibəyin arxasında ABŞ veya o böyüklükdə hansısa başqa bir güc dursaydı, Azərbaycan belə bir problemi qətiyyən yaşamazdı. Ancaq dünyadakı erməni mafiyası Rusiya və İran birləşərək onun hakimiyyətdən getməsini təmin etdilər. Bu baxımdan da müqayisə uğursuzdur. Başqa bir məqam odur ki, Əbülfəz Elçibəy ölkəsini tərk etmədi. Sona qədər Azərbaycanda qaldı. Həm də o dövrdə Heydər Əliyevin hakimiyyətə gəlməsinə Əbülfəz Elçibəy şərait yaratdı. Bu da onun əsl vətənpərvərliyini göstərdi. Yəni hakimiyyətdən getsə də ölkənin dağılmaması üçün daha güclü bir liderin hakimiyyətə gəlməsinin zərurətini hiss etdi. Əşrəf Qani isə özündən sonra dövlətin taleyini düşünmədi. Pul götürüb ölkəsini tərk etdi. Əslində Qani qalmalı və Talibanla məsələləri çözüb sonra getməli idi deyə deputat qeyd edib.